Hər gün bir addım ona yaxınlaşdıqca dəhşətlərlə üz-üzə gəlirəm. Və bugün bizim bir qonağımız da var. O qonaq ki, Səidənin axırıncı zəng etdiyi şəxslərdən biri olubdur. Düzdür? Bəli. Bugün səni axtarıram da. 22 apreldə itkin düşən gənc bir qız, gənc bir xanımın dəhşətli həyat hekayəsini izləyəcəksiniz əziz tamaşaçılar. Hər kəsi bir daha salamlayıram. Gözəl bir həftə diləyirəm hər birinizə. Gözəl, uğurlu, şad xəbərlərlə dolu, pis insanlardan uzaq. Səidə ilə sonuncu dəfə danışan şəxslərdən biridir. Sonuncu dəfə danışan şəxslərdən biri. Aprel ayının 22-si, yoxa çıxan Səidə, aylar keçib, ana deyir ki, həyatda yoxdur. Ana deyir ki, mənim qızım düzgün yolda deyildi. Ana deyir ki, düzgün yolda olmadığına görə qızım, ailə ondan imtina etmişdi. Düzdür mü, Rayda xan? Necə? Mikrofonunuz var, var, var. Aha, buyurun. Arif onunla oynadı. Birinci Arif apardı, mən özüm saxlayacağım diyor. Arif saxladı onu, sonra niyə bıraktı? Ailə saxlayan əngi saxlayıydı. Niyə bıraktı başkasının əlinə? Mən olan deyim, həkimdir, Radə həkim xanım, kimi hərəkət edəyiydi. Qızının tərbiyəsində problem olan onlarla qadın və onlarla kişi tanıdım. Bəli. Siz yeganə şəxsiniz ki, milyonların qarşısına çıxıb deyirsiniz ki, demişim, qızımın əxlaqında problem vardı. Lütfən bir özünüzə gəlin. Allah eşqinə bir özünüzə gəlin. Siz anasınız. Necə ola bilər ki, o boyda Qəbələdə bir nəfər demir ki, Səidənin əxlaqında problem var. Mən nəyə deyirsiniz and içərəm ki, Qəbələdə Səidəni tanıyan kim varsa soruşdum. Hamının bir sözü oldu. Səidənin əxlaqında problem yoxdur. Yetər, qızınıza şər atmayın. Atmayın şər, lütfən, mən əsəbləşirəm. Siz qızınıza şər atırsınız. Yetər, atmayın o qıza şər. Evinizi istəyin, sənədinizi istəyin. Özünüz də deyirsiniz ki, 70% həyatda olduğuna inanmıram. Ölənin arxasınca da danışmaq ən böyük günahdır. Mən bu dəqiqə sizin qızınızı sizdən müdafiə edirəm. Sizin qızınızı kürəkəndən müdafiə edirəm. Sizin qızınızı öz qızınızdan müdafiə edirəm. Çox təəssüf edirəm, çox. Qonaqlarımız var. Yazıcı dramaturq Elnurə Abdullayeva studiyamızdadır. Nömrə 1 Psixologiya Mərkəzinin klinik psixoloqu Könül Axundova studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Xavər xanım İsmailova studiyamızdadır. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri və təhsil eksperti Ramal Şəmşətli studiyamızdadır. Həmkarım Zülfiyə Əbülfərz studiyamızdadır. Doktorlarımız da gələcək biraz sonra, amma mən dərhal Səidəyə keçmək istəyirəm, çünki bir bildiklərim var. Səidə üçün bugün vicdanının səsini dinləyib bu studiyaya gələn və onun haqqında ilk dəfə bu studiyada eşidəcəyiniz bir çox gerçəkləri açacaq şəxs var. Oradadır. Oradadır və o da bizi izləyir. O da bizi izləyir hal-hazırda. Gördüyünüz kimi ekranda görürsünüz. O da bizi izləyir. O da bütün bu olanları bir-bir yəqin ki, qeyd edəcəkdir. Həmən şəxsə bir vərəq, bir dənə də dəftər, qələm verin. Qoyun o burada olanları bir-bir qeyd etsin. Burada danışılanları bir-bir qeyd edin. Çünki o qeydiyyat, qardaşım, sizə lazım olacaqdır. Xoş qədər xanım, mənə icazə verir özümlə, bloknotla dəftər.
qələm gətirmişəm. Mən də qeyd eləmək istəyirəm özüm. Buyur. Çünki unutdum bura gələndə. Çünki onu götürməliyəm. Yadımdan çıxıb çumkandadır. Çünki mənə lazım deyir. Bütün izləmək olmur. Ona görə də qeydləri eləmək lazımdır. Bəli. Siz dediniz ki, yetər ana öz qızının əxlaqı ilə bağlı danışmasın, deməsin. Demişəm, düz deyirəm. Amma mən sizə sual verirəm. O ana həqiqəti danışmamalıdır burada. Deməməlidir ki, mənim qızım bu yaşında anasını tərk edən, özündən neçə yaş böyük olan, qohumu, bacısını, kürəkəni tərk edən, neçə bir üzr istəyirəm, insanlarla münasibət quran adam əxlaqlıdır sizcə? Bunu ana... Bircə dəqiqə, bir dəqiqə, bir dəqiqə, Zülfiyə. Mən sənə sual verməmişəm, Zülfiyə. Sənə sual verməmişəm. Mənə sual verirsin. Hörmətli Elnurə xanım, siz Səidəni tanıyırdınız? Yox, tanımıram. Siz mənimlə birlikdə Qəbələdə bir araşdırma apardınız? Yox, aparmadım. Aparmadım. Siz yalnız bu xanımı dinlədiniz, düzdür? Bəli. Bu o xanımdır ki, qızını çöllərə salıb. İnciməyin xanım. Gerçək. Hər şeyi gerçək danışmaq lazımdır. Bircə dəqiqə, səbirli olun, sizə söz verəcəyim. İkinci, Elnurə xanım, mən bu sözü demişəm, yenə də sizə əminliklə deyirəm. Səidənin əxlaqında heç bir problem olmuyordu. Onun şəklinə baxanda da... Mən bugün reyting üçün burada istədiyimi danışa bilərəm. Amma Allah ki görür, siz bilməyəcəksiniz. Tamaşacı bilməyəcək Elnurə xanım. Amma Allah mənim ən yaxınımın qarşısına çıxardacaq bu yalanları. Mən bu yalanı deyə bilmərəm. Siz o anaya inanırsınız. Mən isə öz araşdırmama inanıram. Səidənin əxlaqında heç bir problem olmayıbdır. Olmayıbdır, olmayıbdır. Ana, kürəkən və qız ev üçün, sənəd üçün, mülk üçün o qızı eləyiblər. Didərgin salıblar evdən. Mikrofon. Evin kutçasını. Necə? Evin kutçasını ona görə apar giyiblər. Kim aparıb yeyib? Səidə apar verib də, kimə verib? Mikrofon. Kimə veribsə, Səidə verib də, nə bilim mən? Yaxşı, siz də qızınız itəndə anarın qapısına nə üçün getmişdiniz? Getmişdim, arvadına söhbətləyirdi. Anardan niyə, siz qızınızı axtarmağa getmişdiniz anarın qapısına, niyə kupça istəyirdiniz, niyə sənəd istəyirdiniz, deyərdiniz mənim Səidəmi, nənəmsən qızımı, sən getmişsən anarın qapısına ki, Səidə evin sənədlərin sənə verib, ver mənə. Bəlkə ona veribsən. Xanım, sizin Səidəniz itmişdi, bu qız itmişdi, baba bu, mənə axtarışa vermişsən. Mən bu qız üçün bütün günü yollardayam, bütün günü çalışıram. Bax, bu qızın itmişdi. Sən gedib anarın qapısında sənəd istəyirsən, ev istəyirsən. Deyirsən ki, mənim qızım sənədi sənə verib, ver mənə, qız axtarırdı. Onu sonra arvadına demişdim, yoldaşına, həyat yoldaşına. Xanım, ikinci dəfə gedərdim. Ay, mən xayiş edirəm, mən tamaşaçılara müraciət edirəm. Lütfən bir dəqiqə, sizə müraciət edirəm. Əzizlərim, bir dənə canlı... Qızı itibdi bunun. Sizə sual verirəm. Ay Ceyhunun anası, ay gözəl xanım, illərdir, 13 ilə, neçə il artıq? Keçib edin. Burada oturub axtaran ana, sən oğlunun arxasınca gedəndə evin sənədini düşünərsən, yoxsa qızını? Evladı üçün başqa... İşləri tələb eləməz, onun özünü tələb eləyər, deyər ki, ay oğul, ay qızım, sən səhv eləmsən, belə eləmək elə elə, ana, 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 ancaq ana, inciməyin mənlə, mən düzünü bilirəm. Yəni, Radə xanım, sizə sevgim aydındır, sizə, aydındır, sizə sevgim sonsuzdur. İkinci bir sual verirəm sizə, qızınız Səidə ilə... Adını çəkdiyiniz anarın, balaca yerdir Qəbələ, bu boyda yerdir. Mən ora bir dəfə məni görəndə hamı, hələ mən orada ola bilər. İndi deyəcəksiniz ki, ay xoş gedəm hamı, bütün Azərbaycan səni tanıyır, aydındır.
Ama ben o qəbələde bir küçədən o biri küçəyə gedəndə bütün qəbələdən məni yığırlar ki siz qəbələdəsiniz. Balaca bir yerdə qızınız anarla çıxarkən kürəkəniniz siz evinizdən kimsə onu görüb mikrofon. Görməsə də xanıma mikrofon taxın. Xeyr. Görməmişim. Amma polisə deyiblər. Görmüm. Öz də boynuna alıb. Görməmsən. Heç kimsə görməyib siz də görməmsiniz. Mən də bir sual verə bilərəm mi? Ayten. Ayten, mən burdan Aytənə və Aytənin atasına müraciət edirəm. Efirə bağlanın, çünki mən indi bir foto verəcəyəm burada. Mən istəmirəm ki, o fotonu verəm. Lütfən efirə bağlanın. Və Səidə ilə sonuncu danışan şəxslərdən birinin bugün bu studiyada açıqladığı fikirlər çox şeyin üstünü açacaqdır və məncə hələ bu xəmir də çox su aparacaq.